Bu gün danışılan dil başqa dildi. Biz iki, iki yoldan birini seçməliyik. Ya bu dili öyrənməliyik, ya da kənarlarda oturub orada, hansısa klubda, mədəniyyət evində varsa və yaxud ona əvəz edən digər ictimai iyaşə yerlərində şikayətimizi yığışdırmalıyıq. Dostlar, hamınıza aidddir sosial şəbəkədə. Əksəriyyətinizdən mən şikayət eşitdirəm. Hər şeydən şikayət edirsiniz. Təklif vermək lazımdır. Yeni dilə təklif vermək lazımdır. Bu yeni dili öyrənməsək Bizim nə qulaq asan olacaq? Necə ki qulaq asmırlar. Nə bizim fikirlərimiz gedib ünvanə çatacaq? Necə ki çatmır. Mən hamzı o cümlədən televiziyalarda burada böyük mənada e, səhv etdiyini deyirəm. Bugünkü televiziyalar öz tamaşaçısının dilini bilmir. Bir YouTube'dakı e, belə deyək video bloqer yaxta TikTokdakı bir videoblogger daha çox populyarlıq qazanırsa, fikrini çatdıra bilirsə, demə o bizim yaxşı bilir bu dili. İndi iki dənə yolumuz var. Ya biz o dili öyrənməliyik, hansı ki, qeyri mümkündür, ya da ki, artıq o dildə danışan insanlarla iş aparıb onları öz işimizə yönəltməliyik. Birgə layihələr deyək, bir yerdə işləmək, nə deyirsiz deyim. Bu sabahın yox, artıq bu günün dilidir. Biz hələ də istəyirik ki, köhnə dildə danışaq və biz oxusunlar. Biz hələ də istəyirik ki, məmələrdə, nəbilmə, digər paltarlarda oturub ağır-ağır ədəbi söhbətlər eləyək. Vətənpərvərlik haqqında ancaq gürulduya gürulduya danışaq və bu keçsin, bu keçərlidir deyil. Artıq başqa bir dövrdür. Artıq o qədər dəyişib ki, sürətli bir dəyişin var ki, dünən çox təsir olan kino və serial bir bir dəqiqəlik çarqlara udzur. TikTok çarqlarına udzur. Bütün o seriallarda 40 serialı, 50 serialı serialda deyə bilmədiyini 1 dəqiqəlik çarxda deyə bilirsə, demək biz yəud dili öyrənməliyik ya da həqiqətən geri çəkilməliyik və heç yanda da şikayət eləməməliyik. Ay eləmədilər, bizə yardım eləmədilər, bizə kömək eləmədilər. Yox, heç kimsə yardım eləməyəcək. TikTok açıp video layihə eləmək üçün heç nə lazımdır. Orta qiymətə bir telefon yetərli idi. Hamızında var. Mən e, bunu irad kimi qəbul eləmirəm Şöhretbəy, amma həqiqətən e, sizin bu gün yazdığınız bir status məni çox düşündürdü ki, niyə bu belə düşünürsən Şöhretbəy? E, Facebook-da çox aktivdir, çox gözəl yazılar yazır. Televiziya ilə bağlı, media ilə bağlı eşitmək istədiyimiz fikirlərin əksəriyyətini yazır və ağılla da təhlil edib qoyur. O cümlədən zarafata da e, yer verir, yumorada yer verir ki, oxucuya yəni gelib çatsın. Amma nə baş verir bu gün oxuyuram? Yazır ki, mən telefondan girirəm Facebook-a, amma kompüterdən niyənsə girə bilmirəm. Məndən parol istəyir. Bunu yazır. Siz bunu bilməli və bizə öyrətməlisiz. Siz axı qocalmamız, nə tez özünüzü qocaltdınız. Axıra qədər oxuda dedim bəlkə kimsə uğrayıb. Yox. Mən misal üçün deyirəm. Bu mövzunu doğrudan aça bilmirəm. Bax, qalmışam, bu qalmışam. Siz necə onu açmalısınız? Siz onun yolunu bizə öyrətməlisiz. Müasirləşmə lazımdır. Bir yerdə bir nöqtədə qalmaq olmaz. E, tutaq ki, bizim başqa e, xanımla bağlı, yəni bir misal deyim. Adam illərdir kitab satışı ilə məşğuldur. Özə bu Kiniz kitabını ona satış deməzdim. O daha çox hədiyyədir, çünki simvolik qiymətə eləyir. Amma onun elektron versiyasını istəyirmi? Arzulayır mı? Yaradabilirmi? Oradan pul qazana bilərmi? Əlbəttə qazana bilər. Və sərə hamımıza aiddir. Hamımız bu və ya digər şəkildə bu dili bilmədiyimiz üçün itiririk. Oxucumuzu, tamaşaçımızı, yaxud da dinləyicimizi fərqi yoxdur. E, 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 MNQ tutarkı şeirləri çoxdur və oxucuları da var və s. Amma kimsə səsləndirəndə, ona bir klip də yığılanda daha çox olur. Özü görür onun faydasını, yəni müəllif kimi. Demək, müasir dildə danışmağı biz öyrənməliyik. Gəl nə etiraf edək. Kimdəsə səf axtarmamışdan qabaq özümüzün əsas səhfəmizi etiraf edək. Biz Bugünkü gənçliyin, bu günün uşaqlarının, hətta bugünkü tamaşaçının dilini yaxşı bilmirik. Ya özümüzü çox yuxarıdan aparırıq. Burada texniki dil də var. Bu texniki dili bilmirik. Biz ya özümüzü çox yuxarıdan aparırıq və düşünürük ki, onlar gəlib bizə çatmalıdır. Ya da ki, biz doğrudan bunu istəmirik. Sadəcə oynayırıq bu rolu. İkisindən biridir. Gəlin məyənləşdirək hansı düzdür. Görüşərik.